Aleyküm. Aleyküm salam. Sənə dəvi zəhmət olmasın. Özünüzü zəhmət olsun, təqdim edərdiniz. Bəli. Mən maşında çəkiliş aparıram. Hə, çəkiliş gəl bura. Birdə də var, gəl bura. Mən maşından düşməyəcəm. Yo, mən maşından düşmürəm. Sizin maşında çəkiliş aparmağınıza ixtiyarınız yoxdur. Siz məni sürət həddinə görə narahat elədiniz. Mən başa düşdüm. Yo, siz məni məhkəməyə verə bilərsiniz ki, mən sizi çəkmişəm. Əlaz. Mən gözləyəcəm. Mən sizi deməli Azərbaycan Respublikası. Yo, mən düşməyəcəm maşından. Nə problemdir? Özünüzü zəhmət olmasa təqdim edeyim. Deyirəm, nə olub, nə problemdir? Məni nəyə görə saxlamışsınız? Niyə? Hərəkət sürətinə görə saxlayıblar da yağı. Yəni hərəkət sürətinə yavaş sür də. Başqa cür sənə bir söz deyəm var. Siz mənə yavaş, yox, bir dəqiqə deyin. Deməli, bilmirəm kim icə yaxınlaşdı. Düzgün formada heç özünü təqdim eləmədi. Azərbaycan Respublikasının yol haqqında qanunun 13.7-ci maddəsinin 3-cü bəndini pozaraq. Siz bilirsiniz də, yəqin ki, o bəndir. Azərbaycan Respublikasının yol haqqında qanun yoxdur. Necə yəni yoxdur? Yol hərəkəti haqqında qanunu var. Yol hərəkəti haqqında qanun. Bəli, bəli, dövlət yol özünü təqdim eləməlidir. Bəli, özünü təqdim eləməlidir. Hansı formada, bilirsiniz? Bəli. O gəlir, öz familiyasını qeyd edir, sonra öz rangını. Ondan sonra mən indi ondan vəsiqə istəyəcəkdim. Amma həmin sizin işçiniz qanunu yenə pozaraq bu yenə tərk elədi buranı və məni məcbur eləmək istədi ki, mən maşınımı tərk edeyim. Bura mənim xüsusi əmlakımdır, mən buranı tərk eləmək hüququnda deyiləm. Nəyə görə sizin işçiniz məni tələb eləyir ki, mən maşınımı tərk edeyim? Harada yazılıb bu qanun? Onda gör nə deyirəm. Biz ehtiyatda ol. Hər nə deyilirsən sizin üçün deyilir. Sizin təhlükəsizliyiniz üçün deyilir. Mənim təhlükəsizliyim üçün deyilir, amma biraz ehtiyatlı olun, xahiş edirəm. Başqa söhbət lazım deyil. Tamam. Özünə əsəbləşmə, başqalarına. Əlbəttə. Vallahi nə deyilirsənsə sizin üçün deyilir o. Sizin öz təhlükəsizliyiniz üçün deyilir. Oldu. Biraz ehtiyatlı olun, oldu mu? Oldu. Get yaxşı. Mən məhkəməni də gözləyəcəm. Mənə məhkəməyə söz verib ki, verəcək. Oldu, sağ ol. İqtidar edib.